Salam, hər vaxtınız xeyir, əziz tamaşaçılar. Döyüş sənətləri dünyasının ilk buraxılışını izləyirsiniz. Şəxsən mən bir azərbaycanlı olaraq Azərbaycan xalqının çox mərd, mübariz, vətənpərvər və döyüşsevər bir xalq olduğuna əminəm və döyüş sənətləri dünyasının da yaranmasının əsas səbəbi məhz bunlardır. Döyüş sənətləri dünyasının hər buraxılışı müəyyən bir döyüş növünə əsr olunacaq. Verilişdə eşitmədiyiniz və bilmədiyiniz maraqlı və dolğun məlumatlar, rəngarəng, dinamik və indiyə kimi görmədiyiniz möhtəşəm görüntülər sizə təqdim olunacaq. Verilişimizin qaydalarına görə hər buraxılışda müəyyən bir döyüş növü üzrə dünyada tanınmış bir ustad bir müddət ərzində mənə döyüş texnikasını öyrədir və sonda həmin növ üzrə ağır çəkili döyüşçü ilə döyüş keçirirəm. Və siz tamaşaçılar üçün ən maraqlısı olacaq ki, biz verilişimizi Azərbaycanda yox, sözü gedən döyüş sənətini məhz öz vətənində hazırlayıb sizə təqdim edəcəyik. Döyüş sənətləri dünyası Azərbaycanın televiziya layihəsi olduğundan ilk buraxılışımızı biz vətəni Azərbaycan olan Turando döyüş sənətdən seçmişik. Mənim həmsöhbətim Turando döyüş sənətinin yaradıcısı, Dünya Turando Assosiasiyasının prezidenti Grandmaster Süleyman Məmmədlidir. Salam Süleyman mənim. Mənim ilk sualım sizə belə olacaq. Ümumiyyətlə, Turando döyüş sənəti necə və hansı zərurətdən yarandı? Demək olar ki, mən 40 ilə yaxındır ki, şərh döyüş sənətləri ilə məşğul oluram. Çox növlərlə tanışdığım var. Dünyanın 46 dövlətində olmuşam, çox döyüş növləri görmüşəm. Və belə fikirləşdim ki, tarixən Türk dövləti olub, böyük dövlət olub. Fikirləşdim ki, bəs belə bir dövlətin necə ola bir döyüş sənət olmaya. Bu döyüş növünü yaratdım. Bu döyüş növü də yaratmaq birinci məsələ deyil. Dünya idman cəmiyyətləri, assosiasiyaları var ki, hansı ki, təzə bir növ yarananda orada hökmən qeydiyyatdan keçməlidir. Əgər qeydiyyatdan keçməsə, o növ bir növ kimi öz tarixi yerinə tapmır. Əsas da 4 böyük cəmiyyət var, gözlədik. Həyəcan içində fikirləşirdik ki, ola bilsin qeydiyyətə almayalar. Çünki Turandoda da həm türkçülük var, həm İslam var. Ona görə tərəddüd edirdi. Ancaq cavab aldıq və orada yazılmışdı ki, 7 nəfər böyük ustadlar, grandmasterlər sizin bu növə baxdı, video materiallara baxdı, sizin hərəkətlərinizə baxdı və yetirliklə bunu qəbul elədi. Bu bizə böyük sevinç duyğusu yaratdı. Deməli, 2004-cü ildə Turando rəsmi olaraq Dünya İdman Təşkilatları tərəfindən qeydiyyata alındı. İndi mənə hərdən sual olur, Turando başqa növlərdən necə fərqlənir, üstünlüyü varmı? Turandoda bütün duruşlar təbiidir, hərəkətlər çox rəngarəng, universal, realdır. Bu əlamətlərinə görə Turando başqa növlərdən çox geniş fərqlənir. Dünya Turando Assosiasiyasının mərkəzi harada yerləşir və neçə ölkə daxildir? Mərkəz Azərbaycanda yerləşir. Dünya Turando Assosiasiyasının mərkəzi təxminən 30-dan çox dövlət var. Xüsusilə mən axırıncı dəfə Koreyada olanda bayaq dedim ki, 2008 sentyabrında və ondan sonra noyabr ayının başlanacaq mən Koreyada ikinci dəfə Dünya Kubokunda iştirak edək, orada da maraq yarandı və digər dövlətlər də üzv olmaq istəyir. İndi bu təşkilatı məsələlərdir. Gələcəkdə yaxın ki, sayı çox alacaq. Turando ilə məşğul olan idmançı hansı xüsusiyyətlərə malik olmalıdır? Digər idman növlərində olduğu kimi Turandonun da öz fəaliyyət prinsipi var. Məsələn, bir-birinə hörmət, böyüyə hörmət. Turando, məsələn, gənclərdə məşğul olanda nə yaradır? Mənəvi təmizlik, xüsusilə buna çox ciddi fikir verilir ki, gənclər mənəvi cəhətdən təmiz olsun, spirtli içkilərdir, narkotik maddələr qəbul eləməsinlər. Burada əsas bizim məqsədimiz olur ki, istər idman növü, xüsusilə də kombat Turandoda məqsəd olur ki, indiki gəncləri vətənpərvəri ruhunda mənəvi cəhətdən daha ciddi tərbiyə eləsin. Aydın məsələdir ki, bizim dövlətimiz hazırda müharibə şəraitindədir və torpaqlarımız işğal altındadır. Bizim qarşımızda ümumiyyətlə vətənimizin xilas olması durur. Və Turando bu cəhətdən mühüm rol oynayır. Süleyman, mənim Turando haqqında geniş məlumat verdiniz, amma bu döyüş sənətini yaxından izləmək daha maraqlı olardı.
Elə isə indi bizim turandoşların məşq etdiyi zala gedək, orada bir söhbətimiz davam edər və nümayişə baxaq. Hazırda biz Dünya Turanda Assosiasiyasının idman zalındayıq. Turandoşlarımız məhz bu zalda məşq edirlər. Gəlin bu məşqləri bir gəzləyək. Verilişin qaydalarına görə hər dəfə bir döyüş sənəti haqqında veriliş çəkəndə bu növün usta, bir ustadı, tanınmış ustadından dərs almalıyamsın və bu məşqlərin sonunda müddət bitdikdən sonra həmin ustadın tanınmış və çox güclü dərəcələri və nailiyyətləri olan bir döyüşçü tələbəsi ilə döyüş keçirməliyəm. Sizcə məndə bu alınar? Onu təcrübədə yoxlamaq lazımdır. Görək, sənə şücaətini göstərəcəksən. Alınar, sonrasına baxarım. Salına bilər, ancaq məşq eləmək lazımdır. Mən sən üçün tələbələrimə birini də rəqib seçmişəm. Natiq, sən də birgə işləyən Natiq Mehdiyev olacaq. Görək, nə öyrəcəksən bu müddət ərzində? Sonra qüdrətini göstərərsən. Artıq sən zalda öz məharətini göstərdin. Bundan sonra hərəkətlər davam edəcək, məşqlər davam edəcək. Əminəm ki, qara kəmərə layiq görəcəksin. İndi mən sənə təqdim edirəm göy kəmər.
Beləliklə, uzun müddət davam edən gərgin məşqlərdən sonra Süleyman müəllim məni yeməkxanaya da apardı. Amma orada hər şey mənim istədiyim kimi olmadı. Bəli, Süleyman müəllim, nəhayət ki, biz də gəldik yeməyə. Bu qədər məşqdən sonra yəqin ki, inşallah minimum mən özüm deyəcəm. Deməli, inşallah bizə 2 şiş lülə, 2 şiş tikə, 2 kartof, 2 pomidor, bir də içalat. Bir dəqiqə deyən, bir dəqiqə olun deyən. Yeməklərin təhkimi xarşərini dəyişərsiniz. Oradan yumurta, pomidor qayqanağı, salat, kartof qızartması bir də varsa, makarondan vermiş əldən görünə varsa ondan gətirəsiniz. Ət düzdür. Fiziki güc verir, ancaq hissiyyatı azaldır, bədənin reaksiyasını zəiflədir. Dediyim qidalar da ki, öz tərkibinə görə çox zəngindir. Xiyar karbohidratların yağa çevrilməsini ləngidir, tənzimləyir. Pomidor da tərkibində turşu var. Bu da ki, maddələr mübadiləsinin tənzimlənməsində çox yardımçıdır. Saf yeməklərdir, yeyəndən sonra özünü hiss edəcək. İndi başda görək. Salatdan başla, mədəni hazırlasın. Bəs çörək yiyəcəyik biz, yoxsa çörək? Çörək yemək lazımdır. Çörək də təcəl. Çörək də getdikcə rasiyondan çıxartmaq lazımdır. Ona məsələn, makaron unlu yemək tamamilə əvəz edəcək. Ya Allah.
to the day that I drop, you'll never say that I'm not killing them. Cause when I am not, then I'ma stop pinning them. And I am not hip hop, and I'm just not Eminem. Subliminal thoughts when I'ma stop sending them. Women are caught in webs, spin them in hawk venom. Adrenaline shot, the penicillin could not get the illness to stop. Amoxicillin's just not real enough. The criminal cop killing hip hop, filling a minimal swap to cop millions of pop listeners. You're coming with me, feel it or not. You're gonna fear it like I showed you. The spirit of God lives in us. You hear it a lot, lyrics the shock. Is it a miracle or am I just product of pop? Listen up. The sizzle, my whistle, this is the plot. Listen up. You pizzles for God's lizzle does not give a fuck. Till the room comes off, till the lights go out. Till my legs give out, can't shut my mouth. Till the smoke clears out, and my eyes burn out. I'ma rip this shit till my bones collapse. Till the roof comes off, till the lights go out. Till my legs give out, can't shut my mouth. Till the smoke clears out, and my eyes burn out. I'ma rip this shit till my bones collapse. Music is like magic. There's a certain feeling you get when you reel and you spit, and people are feeling your shit. This is your moment, and every single minute you spend trying to hold on to it, cause you may never get it again. So while you're in it, try to get as much shit as you can. And when you run is over, just admit when it's at its end. Cause I'm at the end of my wits with half the shit that gets in. I got a list, here's the order of my list that it's in. It goes Reggie, Jay-Z, Tupac, and Biggie. Andre from Outkast, Jada, Corrupt, Nas, and Vimy. But in this industry, I'm the cause of a lot of envy. So when I'm not put on this list, the shit does not offend me. That's why you see me walk around like nothing's bothering me. Even though half you people got a fucking problem with me. You hate it, but you know respect you got to give me. The press is wet dream, like Bob and your Whitney. Nate, hit me. Till the room comes off, till the lights go out. Till my legs give out, can't shut my mouth. Till the smoke clears out, and my heart hurts out. I'ma rip this shit, till my bone collapse. Artıq uzun müddətdir ki, gərgin və intensiv məşqlərimiz davam edir və Süleyman müəllimin sözlərinə görə Turandu məndə heç də pis alınmır. Hər halda uzun müddət ayrı-ayrı döyüş növləri ilə məşğul olmağım burada öz sözünü deyir. Məşqlərin çox hissəsinin geridə qalmasına baxmayaraq, qarşıda məni daha çətin imtihanlar gözləyir. Ən çətini isə Süleyman müəllimin çempion tələbələrindən biri ilə döyüş keçirməyimdir.
Amma rəqibimin güclü döyüşçü olmasına baxmayaraq, Süleyman müəllim keçdiyi məşqlər və etdiyi söhbətlərlə əminlik hissini məndə yaratmağı bacardı. Rəqib demişkən, maraqlı bir natiq döyüşə necə hazırlaşır? Talib bir neçə aydır ki, Süleyman müəllimin yanındadır. Grandmaster onu hazırlayır. Bütün döyüşlərdən keçib, bütün trandonun elementlərini öyrənib və axırıncı onun döyüş qalıb mənimlə döyüşsün. Və onun çətin ki, üzərimdə qalib gələ. Getdik axırı, ha! Artıq neçə aydır ki, sən əzmlə çalışdın. Trandonu demək olar ki, bütün bazı hərəkətlərini öyrəndin. İndi qarşıda böyük sınav imtihanı durur. Döyüşdür. Düzdür, döyüş sənin üçün birinci dəfə deyil. Başqa növdən sən döyüşlərdə çıxmasan. Hazırlığından görüşür ki, bu imtihandan da çıxarsın. Mən bir şey bilirsiniz, əndə əminliyə bir şey var ki, hər halda ona görə mən sizdən istədim ki, siz məni məşq elətdirəsiniz ki, mən bilirəm, siz az bir müddətdə doğrudan da qara kəmər səviyyəsinə çatdıra biləcək bir ustadsınız və bunu siz bacaracaqsınız. Və mən məşqlərdən ümumi görürəm ki, həqiqətən də sizin keçdiyiniz sistem necədir. Mən özümü şəxsən hazır hissedirəm döyüşə. Ya Allah, gedək. Fight!
Artık bir neçə aydır sənə bir yerdə məşq prosesi keçdik. Görünür ki, əvvəlcədən sənə hazırlığın olmuşdu. Və öz mahir ustalığını göstərdi. Tüm sınaqlardan çıxdı və vaxtından əvvəl Turamda öldürə qara kəmərə layiq görüldü. Və Turamda asosiasiyası adından sənə bu qara kəmər təqdim olunur. Sənə can sağlığı, uzun ömür arzulayıram. İlk buraxılışımızda vətənə Azərbaycan olan Turanda adlı imtihanın layiqincə öhdəsindən gələ bildim. Amma nə qədər sizə maraqlıdırsa, inanın mənə elə o qədər də özümə maraqlıdır ki, qarşıda məni gözləyən qərib ölkələrdəki imtihanlardan necə çıxacam. Gələn buraxılışımızda sizə təqdim edəcəyimiz döyüş növünü isə sürpriz olsun deyə sir olaraq saxlayacağım. Sürpriz demişkən, Süleyman müəllimin də məşqlər zamanı mənə sürpriz olmuşdu. Salamat qalın. Thank you.